Biz o qədər Allahın məhəbbətindən danışmamışıq, hey əzabından danışmışıq ki, Allah olub qəddar, əzab verən, cəmaat da belə tanıyıb Allahı. Onda da belə sual verirlər ki, bəs Allahı biz belə tanıtdırsaq, Allahın rəhmətini, məhəbbətini tanıtdırsaq, cəmaat cürət eləyib günah eləməyəcək. Nə qədər səthi düşüncəliyik biz. O saat elə bilirik ki, Allahın rəhmli bilən kimi cəmaat qaçacaq günaha tərəf. Əksinə, Allahı rəhmli bilən kimi daha çox Allaha tərəf qaçacaqlar. Allahı qəddar bilir ki, günaha tərəf qaçır, ona tərəf getmək istəmir. Gedir günahla könlünü xoş eləyir. Çünki stresə düşür Allahın yanına gələndə, Allahın qapısına yönələndə. Stresə salırıq biz, Allahdan elə danışırıq ki, insanlar Allahla ünsiyyətdən qaçır. Allahın qəddar olduğunu tanıtdırmaqla, əzabından danışmaqla elə bilirsən cəmaat günahdan çəkinir, xeyr. Əksinə.